Salam, mən biologiya müəllimi Ülviyə Mahmudova. Mövzumuz əməcüməci və üzüm fəsilələri. Əməcüməci bitkilər aləminin örtülü toxumlar şöbəsinə, ikiləpəllər sinfinə, dilli nit yarım sinfinə, əməcüməci çiçəklilər sırasına, əməcüməci kimilər fəsiləsinə aiddir. Cinsi əməcüməcidir. Bu fəsilənin nümayəndələri ot, kol, ağac bitkiləridir. Onun 900 növü var. Yarpaqları sadə, kənarları barmaqvari, dilimli və ya bölümlüdür. Bəzi növlərinin yarpaqları tamdır. Yarpaq atlıqları vardır. Çiçəkləri iki cinslidir. Yarpaqların qoltuğunda tək-tək yerləşir, bəzən gövdənin təpəsində toplanır. Çiçək qrupu əmələ gətirir, kəsə yarpağı 5-dir, çox vaxt bitişikdir, tac 5 ləkəklidir, əksəriyyətində qayda hissəsindən bitişikdir. Erkəkliklər çoxdur, tozluqlar iki yuvalıdır, tozcuqlar iri və çıxıntılıdır, dişicik 1-dir, meyvələri quru, qutucuqdur, fəsilənin ən əhəmiyyətlisi pambıq cinsidir. Pambıq tropik ölkə bitkisidir. Yabanı halda Asiyanın cənubunda, Afrikada, Cənubi Amerikada yayılmışdır. Fəsiləni nümayəndələrin yarpaqları, çiçəkləri, erkəkcikləri, dişicikləri şəkli belədir və dişicikləri çox yuvalıdır. Dişicik və erkəkcik dişiciyin daxili hissəsindəki çox yuvalı hissə və dişiciyin nektarlıq hissəsi. Yetişdikdən sonra açılmış meyvənin quruluşu və meyvənin daxilində toxumların yerləşməsi. Pambıq çoxillik bitkidir. Bu sahədə tanınmış alim Mayerin təsnifatına görə pambığın Asiya, Amerika, Afrika və Avstraliyanın tropik və subtropik rayonlarında bitən 35 növü var. Pambıq Azərbaycanda ağ qızıl adlanır. Pambıq isti və işıq sevən bitkidir. Vegetasiya müddətində, yəni 110-145 gündə pambığın yetişməsi üçün orta faydalı temperaturun cəmi 25-30 dərəcə Selsidən az olmamalıdır. Becərilən pambıq əsas texniki bitkidir. Dünya toxuculuq sənayesi üçün lazım olan lifin təxminən 50% pambıqdan alınır. 100 kg xam pambıqdan orta hesabla 30-35% lif alınır. Lifdən müxtəlif parçaların toxunmasında işlədilən iplik hazırlanır. Həmçinin avtomobil təkərləri, torlar və kəmərlər üçün kordlar və s. istehsalında istifadə edilir. Pambığın çiğdindən alınan yağ yemək məhsullarında işlədilir. Ondan margarin, gliserin, sabun, stearin, sükü yağları hazırlanır. Tullantısı selüloz, spirt, lak, linoleum, karton, kinoplyonkası, izolyasiya materialları istehsalında istifadə olunur. Pambığın vətəni Hindistandır. Hərə eramızdan 3000 il əvvəl burada pambıq əkilirdi. Pambığın Misirdə becərilməsi haqqında ilk məlumat eramızdan əvvəl 1-ci əsrə aiddir. Çində yabanı pambığın lifi eramızdan əvvəl 2-ci əsrdə istifadə edilmiş, 7-9-cu əsrlərdə isə mədəniləşdirilmişdir. Orta Asiyada eramızdan əvvəl 6-5, Zəqafqaziyada isə eramızdan əvvəl 7-4-cü əsrlərdə becərilir. Pambıq lifi sənayedə ilk dəfə 17-ci əsrdə Avropa və Amerikada istifadə edilmişdir. Qafqazda, xüsusilə Azərbaycanda pambıq qədim şərq ölkələri əsasən İran vasitəsilə yayılmışdır. Mincəçevirdə arxeoloji qazıntılar zamanı 5-6-cı əsrlərə aid yanmış pambıq kələfləri və çiydi tapılmışdır. Bərdə, Naxçıvan, Beyləqan, Cəngə, Şəmkir və s. kimi şəhərlərdə pambıqdan parça hazırlanıb xaricə ixrac edilməsi, 15-ci əsrdə Şamaxıdan Rusiyaya pambıq mallar da aparıldığı göstərilir.
17-ci əsrdə Azərbaycanda Rusiyaya pambıq ixracı genişlənmişdir. 18-ci əsrdə Mil, Muğan və Şirvan düzlərində geniş pambıq sahələri olmuşdur. 19-cu əsrin əvvəllərində Quba və Bakı əyalətlərində də pambıqçılıq inkişaf etdirilirdi. 19-cu əsrin 30-cu illərindən Azərbaycanda Misir və Amerika, həmçinin yerli Mazandaran və İrəvan pambıq sortları becərilirdi. Şimali Azərbaycanın Rusiyaya birləşməsindən sonra, xüsusən 19-cu əsrin axırlarında Azərbaycanda pambıqçılıq daha da inkişaf etdi və əmtəə xarakteri daşıdı. 20-ci əsrin əvvəllərində Rusiyanın toxuculuq sənayesinin mahca ehtiyacı ilə əlaqədar Azərbaycanda pambıq əkini sahəsi genişləndirildi. 1913-cü ildə pambıq əkini sahəsi 100 min hektardan çox, pambıq istehsalı isə 65 min ton olmuşdur. Hazırda Azərbaycanda pambıqçılıq yüksək səviyyədə inkişaf etdirilməkdədir. Pambıq kolu, pambığın kolun üzərində tikanlar olur, yarpaqlar gövdənin üzərində növbəli düzülür, çiçəklər yarpağın qoltuğunda bitir. Bu isə pambığın yetişmiş meyvəsidir, qozası və pambığın meyvəsi. Əmək öməci bitkisi, əmək öməcilər fəsiləsinə mənsub olan bitkidir, çiçəkləri bənövşəyidir, yarpaq qoltuğundan çıxır, salxım, bəzən də tək-tək yerləşir, yarpaqları dilimlidir, meyvəsi qutucuqdur. Latınca adı malva, əmək öməci cinsinin Azərbaycanda 10 növü bitir, onlardan ən əhəmiyyətlisi dərman, gül xətmisi və ya bəlğəm otudur. Onlar əkin sahələrində, tarlalarda, bağlarda, meşə və yol kənarlarında, münbit torpaqlarda, yabanı halda tapılmışdır. Gövdə və yarpaqları bişmiş və çiğ halda yeyilir, göyərdi kimi xörəklərə qatılır, yaxşı bal verən bitkisidir və onun çiçəyinin dəmləməsi özgürək xəstəliklərində ən yaxşı vasitələrdən biri hesab olur. Bəlğəm otunun çiçəyi müxtəlif rəngdə olur, çəhrayıdan al-qırmızı rəngə qədər müxtəlif rənglərdə ola bilir. Çiçəyinin dişiciyi və erkəkciyinin forması belə olur. Deməli, əmək öməcilər fəsiləsinə aid olan bitkilərin bir qismindən lif alınır, digər qismindən qida və çiçək alınır. Məsələn, pambıqdan, kapuqdan və kənaftan lif alınır, kakaodan, kola fındığından, okradan, yəni hibiskusdan və duryandan qida, yüksək keyfiyyətli vitaminli qida kimi istifadə olunur. Şəkildə gördüyünüz bitki kopaqdır, kapokdur. Kapok 15 metrə qədər hündürlüyündə olan ağacdır. Onun meyvələrindən lif istehsal olunur. Həmçinin digər bitki kənaf. Kənaf böyük plantasiyalarda becərilir. Hündürlüyü 2 metrə qədər olur. Onun gövdəsindən liflər alınır və həmin gövdədən alınmış liflərdən yüksək keyfiyyətli kəndir toxunmasında istifadə olunur. Qida kimi istifadə olunan bitkilərdən biri kakao ağacıdır. Kakao ağacının meyvəsinin içərisində toxumlar olur. Həmin toxumlar qurudulur, döyülür və hamımızın çox sevdiyi şokolad istehsalında istifadə etdiyimiz kakao istehsal olunur. Kakaonun tərkibində kafein çoxlu miqdarda vitaminlər olduğu üçün insan sağlamlığı üçün çox yüksək əhəmiyyətə malikdir. O digər bitkimizin adı isə yuxarıda da qeyd etdiyimiz kimi kola fındığıdır. Kola fındığı da kakaoda olduğu kimi yüksək keyfiyyətli qida məhsuluna malikdir. Kola fındığının da kola fındığının rəngi qırmızı rəngdə olur. Dadı şirin, təhər, acılı olur. Coca-Cola'nın ilk adı da kola fındığının adından götürülmüşdür. Və tərkibində yüksək keyfiyyətli kafein vardır. Sinir sistemini, mədə bağırsağı xəstəliklərində istifadə olunan dərmanlar istehsal olunur.
Meyvəsinin içərisində 6 ədəd toxum olur. Toxumlar yetişdikdən sonra tünd qırmızı rəng alır. Toxumun içərisində ləpəsi qurudulur, döyülür. Ondan müxtəlif siroplar alınır. Bu siroplardan alpinistlərə, xizək idmanı ilə məşğul olanlara əlavə qida kimi verilir və yüksək enerji verici maddələr var tərkibində. Həmçinin mineral, kalsium, maqneziyum, mangan kimi, sink, fosfor kimi qiymətli mineralları və bütün vitaminləri öz tərkibində saxlayır. Fəsilənin ən vacib bitkilərindən biri də hibiskusdur. Onun da deməli toxumundan və meyvəsindən istifadə olunur. Həm qida kimi, həm də dərman kimi antiseptikdir, antibakterialdır, yüksək vitamin və mineral mənbəyidir. Ona görə də qidalarda istifadə olunur. Fəsilənin bir növü isə ağac bitkisidir. Meyvəsi çox iri olur, üzəri tikanlarla örtülüdür. Çox kəskin qoxusu var. Lakin meyvə içərisində qabıqları soyulduqdan sonra içərisindən sulu, turşa şirin və yüksək qida keyfiyyətli toxumlar əmələ gəlir. Ağacın üzərindəki çiçəyi, tumurcuq, yarpağı, çiçəyi, meyvəsi və meyvəsinin daxili quruluşu. Bəzi yerlərdə duryanın meyvələrini cənnət və cəhənnəm adlandırırlar. Çünki onun meyvəsinin qabığı kəskin qoxuludur və tikanlıdır. Lakin meyvəsinin içərisi açıldıqdan sonra içərisində sarımtıl rəngdə turşa şirin, sulu meyvəsi olur ki, həmin meyvənin də tərkibində çoxlu minerallar və çoxlu vitaminlər, kafein və s. vardır ki, bu da yüksək qida keyfiyyətli olduğuna görə bundan da duryan həbləri, siropları istehsal olunur və insanlar tərəfindən istifadə edilir. Üzüm fəsiləsi. Üzüm qiymətli bitki olaraq dünyanın bir sıra ölkələrində çox qədimdən becərilir. Üzümdən şərab, kişmiş, şərbət, doşab hazırlanır. Dünyada üzüm təxminən istehsal olunan üzümün təxminən 71% şərab üçün, 27% təzə meyvə olaraq, 2% isə quru üzüm, yəni kişmiş olaraq istifadə olunur. Azərbaycanın əksər rayonlarında üzüm becərilir. Xüsusən Kürdəmir rayonu məşhur Şirvanşahı üzümü növünün vətəni sayılır. Bitkilər aləminə, örtülü toxumlular şöbəsinə, iki ləpəllər sinfinə, rozid yarım sinfinə, murdarça çiçəklilər sırasına, üzüm kimilər fəsiləsinə aiddir, cinsi isə üzüm cinsidir. Üzümün çiçəkləri salxım, mürəkkəb salxım çiçək qrupunda düzülmüşdür. Çiçəklərinin öncə tumurcuq halında olanda üzərində qalpaq şəkilli örtük olur. Bu qalpaq şəkilli örtük düşdükdən, töküldükdən sonra altda bir dişiciyi və 5 dənə erkəkciyi olur. Dişiciyi 2 yuvalı olur. Açmamış çiçək, açmaqda olan çiçək, açılmış çiçək və çiçəyin uzunluğu kəsiyini görürsünüz. Erkəkcikləri isə dişiciyin ətrafında düzülmüş olur və çiçək açdıqdan sonra erkəkciklər aşağı doğru sallanmış vəziyyətdə olur. Burada da toxumun üzərini örtən qalpaq düşdükdən sonra çiçəklərin şəkillərini görürsünüz. Üzümün çoxlu sortları var. Sarı üzüm, qırmızı üzüm, qara üzüm, həmçinin süfrə üzümü, şərab üzümü kimi çoxlu sortları vardır və müəyyən edilmişdir ki, üzümün şirəsində bir sıra müalicə əhəmiyyətli olan maddələr vardır. Bunlardan şəkər, yəni qlukoza, fruktoza, saxaroza, dəmir duzları, kalium permanqanat,
C və B qrupu vitaminləri, karotin, aşı, boyacı və pektin maddələri və s. göstərmək olar. Üzüm tənəyinin yarpağının tərkibində çoxlu miqdarda C vitamini, karotin, aşı maddəsi, üzvü turşular və s. vardır. Üzümün giləsi və şirəsi, ürək qan damar sistemi xəstəliklərində, tənəffüs yolları iltihabında, mədə bağırsaq, qara ciyər, öd yolları və böyrək xəstəliklərində çox xeyirlidir. Üzümdən hazırlanan doşab, qan azlığında, ümumi zəiflikdə çox faydalı qüvvət verici vasitədir. Üzüm qorasından hazırlanan abqora isə xəstəliyin ilk dövründə çox yaxşı təsir göstərir. O, susuzluğun qarşısını almaqla yanaşı, xəstənin tez sağalmasını tezləşdirir. Qurudulmuş üzüm cilələri isə, yəni kişmiş, qan azlığında çox xeyirlidir. Diqqətinizə görə təşəkkür edirəm.